Slash T nədir? Slash T bir tab yazır. Bura boşluq qoyur. Fikir verirsən mi? Aydındır. Bəli. Məsələn, mən bura 2 dənə slash T, hətta 3 dənə slash T yazıram. Bax bura. Slash. Oy, nə oldu? Slash T. Slash T. Bax indi gör neçə dənə tab qoyacaq. 3 dənə tab qoyacaq. Görürsən mi? Nə qədər aralı qoydu. Tab bilirsən də nədir? Aa, bəli, bilirəm. Sonra bir de slash T'den əlavə bir de slash deməli R var. Slash R. Gəl eləyək. Slash T'ni bura yazdım. Slash R. Slash R'i de bak bura yazıram. Bak fikir ver. Bak bura. Slash R. Slash R ne eləyir? Avtomatik olarak bak yazır sözünə bir dənə fikir ver. Yazır sözünü gətirir. Əvvəl burada proqram sözü var idi. Bak. Ersiz bak, ha. Program sözü var. Program sözü var. Düzdür. Fikir versen mi? Bu yazır sözünü getirip en baştan yazacağım indi. Slash R oldu. Slash R sətirin əvvəlinə get demişti. Bak hala. Getirir elə bir əvvəldən bak. Yazır program. Bu AAM var ha burada. O programındır ya. Yani bu buranın değil bak. Yəni gətirir ən başdan, bax P-nin yerinə Y-ni qoyur. Bax bu simvolları başdan düzür. Bu yazıram yazmayıb ha. Bu proqramın başa düşdün proqramlar. Bax proqramlar eləyək bunu. İndi tam anlayacaqsın bax. Nə eləyir? Yazıramlar. Bax fikir versən mi? Görsən, deməli yazırı gətirir ən başa. Aydındır? Başa düşdün mü? Başa düşdüm, amma bu nəyə lazımdır, məsələn, hansı halda istifadə olunur? Düzəldəcək proqramlar düzəldəcək. Bu bilsən nədir? O sən bilməzsən ki, elə situasiyalar ki, buradan hər dəfə başdan, nəsə yazanda ya başdan yazmalıdır hər dəfə. Burada ki, sənin işinə yarayacaq. Tutaq ki, deyərək, sətirin üstünə yaz. İndi gələcəkdə alqoritmlər yazanda görəcəksən, biz bunları istifadə eləyəcəyik. Aydındır? Anladım. Okey. İndi Anladım. nə var burada? Slash B var. Slash B. Bak. Slash B. Slash B'ni buradan yazırım. Bak buradan. Aliyev'den evvel. Slash B. Da Aliyev'den yok. Bak buraya yaz. Slash B. Slash B ne diyor? Ram. Bir tane fikir ver. Aliyev sözüne. Bak. Orada E harfini sildi. Fikir verdin mi? Bu backspace. Bak backspace eliyor. Belə eliyip silir ya. Şeyden. Bak. Ne? Klaviaturadan backspace düyməsinə vururuz. Backspace düyməsinin komandası budur. A, slash B'dir. Slash B ne eləyir? Verilən simvolu silir. Məsələn, iki dənə slash B yazanda bak görsən iki dənə simvolsun. Aydındır. Başa düşdün mü? Yani pes üstü. Okey. Bir de əvvəl bir dənə slash A var idi. Slash A. En sona koyayım. Görüm ələ işleyeceğimi. Slash A. Bu alert demeyi. Burada bak bir de slash A var idi. Burası indi diye sen onu Windows blok edir. Bak. Ha, dev, o yazan dini görürsen arkada bir signal verir. Slash A, slash A, slash A. Üç tane yazın. Bak. Bak arkada dıdın diye bir signal verir. O Windows'un bip sesi var ya, alerti var ya. Bak, hemen o sesi verir bize. Aydındır. İndi Bəli. özün yazanda bakarsan, kod yazanda slash a alert vermek için ya da bir signal verir. Aydın, okey mi? İndi yazanda bir tane test edersin. Böyle. Buraya kadar sual var mı? Hayır. Sual yoxdursa, mən bugün ne diyeceklerim bu kadar. Bir de mən booleanlar hakkında bir tane kısa bir şey keçim. Biz öten sefer booleanlar hakkında danışanda demiştik ki, booleanlar neçeden değer alır? İkiden değer alır da, düzdür mü? True ve false. Doğrudur. Olsun. Bak, Böyle. true ve false'u tersi he veya da yok. Bir veya da sıfır kimi anlama. Oldu mu? True ve false belədir. Mövcuddur, mövcud deyil. Doğrudur, yanlıştır. Yani bir şey işleyir ya da işlemir. İşleyirse true'dur, işlemirse false'dur. Aydındır. Başa düştün mü? Böyle. Yani bu biraz geniş anlayıştır true ve false. Başa düştün mü? Böyle. Okey. Böyle.
Nə sualın varsa buyur. Sual yoxdursa yekunlaşdıraq. Sual yoxdur belə bu gün. Okey. Sual yoxdursa onda yekunlaşdıraq bu günü. Sabah bizim dərsimiz var mı? Yoxdur. Yoxdur, yox. Siz. Yoxdur. Sabah fasilə edirsən. Növbəti günlər hər 2 gün var. Oldu? Bəli. Okey. Oldu. Hələlik özünə yaxşı bax. Sağ ol. Sağ olun, teşekkürler. Sağ ol. Sağ ol.